2019-cu il dekabrın 23-də paytaxt sakini olan 1989-cu il təvəllüdlü Muradov Zülfi İlqaroğlunun gecə saatlarında Yasamalı rayonu Şərifzadə küçəsi 67 ünvanında döş qəfəsindən 2 güllə yarası alması barədə rayon prokurorluğuna məlumat daxil olub. Əraziyə baxış keçirən prokurorluq əməkdaşları 4 ədəd giliz, deformasiya uğramış güllə, şüşə qırıntıları, siqaret kötüyü aşkar ediblər. Həmçinin yaralanan Zülfi Muradova məxsus Niva markalı avtomobilin sol qabaq qapısında şüşənin sınması və salonun müxtəlif yerlərində şüşə qırıntılarının olması müəyyən edilib. Fakt üzrə Yasamanlı rayon prokurorluğunda cinayət işi başlanılıb. Əməliyyat axtarış tədbirləri nəticəsində hadisədə şübhəli bilinən paytaxt sakini 1983-cü il təvəllüdlü Tural Nağıyev tutularaq istindaqa təhvil verilib. Ondan maddi sübut kimi Makarov tipli tapança götürülüb. İstindaqla müəyyən edilib ki, Tural Nağıyev 2018-ci il mart ayında Rəsulzadə qəsəbəsində əvvəllər qonşusu olmuş Zülfi Muradovdan telefonla danışarkən istindaqa dəqiq məlum olmayan səbəbdən mübahisə edib. Tanışını öldürmək qərarına gələn Nağıyev bu məqsədlə Makarov tapançasını və 5 ədəd patronu qanunsuz əldə edib, cinayəti həyata keçirməkdən ötürü özünə məxsus Infiniti markalı avtomobillə dekabrın 22-si saat 23 radələrində Zülfi Muradovun yaşadığı evin yaxınlığında gələndə onun Niva markalı avtomobilin sükanı arxasında oturduğunu görüb və öz avtomobilindən düşmədən ona doğru 2 dəfə atəş açıb. Hadisə yerinin yaxınlığında olan Zülfi Muradovun qonşusu İlkin Bağıyevin müdaxilə etmək istədiyini görən Tural Nağıyev odlu silahdan onun ayaqlarına 3 dəfə atəş açaraq onu da yaralayıb. Lakin Nağıyev cinayət əməllərini başa çatdıra bilməyib. Güllə yaraları ilə klinik tibbi mərkəzə çatdırılan Zülfi Muradovun və İlkin Bağıyevin həyatları xilas edilib. İş üzrə dindirilən Tural Nağıyev ifadəsində göstərib ki, həmin gün hadisə yerindən uzaqlaşsa da səhərsi gün saat 13 radələrində könüllü polisə təslim olub. Zərər çəkmiş Zülfi Muradov təqsirləndirilən şəxsə qarşı şikayəti olmadığını bildirib. Cinayət işinə Bakı Ağır Cinayətlər Məhkəməsində baxılıb və Tural Nağıyev məhkəmənin hökmü ilə cəzasını ciddi rejimli cəza çəkmə müəssisəsində çəkməklə 13 il 6 ay müddətinə azadlıqda məhrum olunub. Zərər çəkmiş Zülfi Muradov ifadəsində göstərib ki, Turalın ona atəş açmasının səbəbini bilmir. Tural Nağıyevlə uşaqlıqda Rəsulzadə qəsəbəsində bir məhəllədə böyüyüb. Son 2 ildə onunla əlaqə saxlamadığından münasibətlərində soyuqluq yaranıb. Qeyd edək ki, hadisədən bir müddət sonra Zülfi Muradov da həbs edilib və 2021-ci ilin mart ayında Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Cinayət Məcəlləsinin satış məqsədi ilə narkotik vasitələri və ya psixotrop maddələri əldə etmə və ya saxlama maddəsi ilə 6 il müddətinə azadlıqdan məhrum olunub.